Əziz izləcilərim, hər vaxtınız xeyir. Bu gün sizə çox asan hazırlanan və masalarınızın belə ulduzu olacaq bir şirniyyat hazırlayıram. Asan, ucuz, ləzzətli, doya bilməyəcəksiniz. İstədiyiniz şirinlikdə də hazırlaya bilərsiniz. <laughs> və masanın üstündə gördüyünüz ərzaqların hamısını videonun altında yazacağam. Videonun altındakı resept hazırladığınızdan 2 qat çox olacaq. Onda nəzərə alın. 100 qram qatıq, 50 ml bitki yağı. 40 qram kərə yağı var. Onu da əlavə edirik və bunu yaxşıca qarışdırırıq. Burda fikir verəcəyiniz odur ki, soyuducudan tez çıxarıb qoyun bayıraki, qarışdıranda sizə narahçılıq verməsin. Bir yumurta əlavə edirəm bura. Dədim ki, videonun altında 2 yumurtalıq resept də olacaq. Yadınızda olsun. Az lazımdursa yarısını hazırlayarsınız mənim kimi. İndi 50 millilitrlik qaba, deməli, yarım stəkan deyək də belə 20-ni götürmüşəm. Bunu da bura əlavə elədim, qarışdırdım. Üzərinə sirke, bir çay qaşığı, qabartma tozu və ya soda da ola bilər, əlavə edə bilərsiz. O da yarım çay qaşığı üzerinə artıq unum əlavə edirik və bunu yaxşıca qarışdırıb xəmirimizi yoğura bilərik. Əlbəttə sifət qaşığı ilə qarışdırın. Əlinizi bulamamaq üçün xəmiriniz yağlı olduğu üçün ələ yapışan deyil. Yaxşıca bunu qarışdırdıq. Baxın, artıq bu halda bundan nə sə hazırlamaq olar. Lakin biz peçenye oxşayan bir şey hazırlayırıq. Ona görə üzərinə bir yarım stəkanda unuma əlavə elədim, əlimlə də yoğururam. Qorxmayın, xəmiriniz bəlkəmiyəcək. Baxın, bu cür olacaq. Baxın, xəmiri yoxlayırsınız, formasını saxlayır, deməli yaxşıdır. Bir qırağa qoyaq. İndi şərbəti hazırlayaq. Bu şərbətli şirniyyatlardandır və ona görə şərbəti hazırlamaq üçün deməli yarım stəkan şəkər, yarım stəkan su və bir xörək qaşığı da bura limon şirəsi onu da qoydum qaynarə düşdü altını söndürdüm indi xəmirləri künd elədim nə qədər çıxacaq o sizin böyük kiçik nə boyda istəyirsiniz o ölçüdə götürəcəksiniz ona görə say vermirəm Qırçını götürürük, üstünlən belə-belə ləçəklər eləyirik, ortasına da bir badam yerləşdiririk. Badam, fındıq, yerfındığı, araşeş, kos, qos has olsarsa, hansından istəyirsinizsə onu deməli yerləşdirə bilərsiniz. Bir sıra örləçək əsə bilərsiniz və ya iki sıra ilə, üç sıra ilə eləyə bilərsiniz, sizin həvəsinizə baxır əlbəttə ki. Ortasına da fındığımızı, badamımızı yerləşdiririk, yığıb yoruq soba tavasına. Sobə tavasını göndəririk sobaya 180 dərəcəli. Sobada 15 dəqiqəyə, 20 dəqiqə bişir. Sobalar müxtəlifdir. Şərbətimiz soyudu. Çıxardan kimi şərbətə batırıram və yığıram boşqaba. Deyin niyə belə elədis? Çünki bunu bu şərbəti əslində siz soba tavasında elə həmin bu piçenyələrin üstünə tökməlisiz. Mən istəmirəm ki çox yaş olsun və ya çox şirə şirəsi olsun. İstemirəm qalsın o şirni canına çəksin. Siz də mənim kimi ə, şərbətli peçenyələri və şirniyyatları xoşlamırsınızsa, onda düzü xoşlayıram. Axı o şirni mənim ə, vücuduma gedir. Onu azadmaq üçün ə, bu cürə bir sistemdən istifadə edirəm mən. Peçenyəniz həm xırçıllı, həm yumşa, həm də ki şirinliyini almış olacaq. Baxın bu cürə. Yəni əlinizlə götürüb sərbəstcə yeyə bilərsiniz. Çox ləzzətlidir. Bəyəndisə like edin, rəylərinizi yazın, suallarınızı verin və indiyə qədər kanala abunə olmamısınızsa, abunə olun, zəng işarəsinə basın ki, yeni reseptdə sizə də olarsın. Sağ olun, sağolla qalın. Ruz bərəkətiniz bol, canınız sağlam olsun. Gələn videolarda görüşmək üzrə, xodafiz.